Zərdabda özünü jurnalist kimi təqdim edərək vətəndaşları şantaj edən şəxs tutulub. Rayon sakinləri Faiq Mürsəliyev, Bəxtiyar Fətəliyev, Saidik Məmmədov və Anar Qurbanov polis şöbəsinə ərizə ilə müraciət edərək rayon sakini Məmmədov Qənimət Tehranoğlunun onların barəsində sosial şəbəkələrdə rüsvayedici məlumatlar yaymaq hədəsi ilə pul tələb etdiyini bildiriblər. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Məmmədov tutularaq istintaqa təhvil verilib. İlkin araşdırma zamanı məlum olub ki, o, Uca rayonu ərazisində sahibkarlıq fəaliyyəti ilə məşğul olan rayon sakinləri Elvin İskəndərov, Rəhim İbrahimli və Müşfiq İbrahimovdan da sosial şəbəkələrdə rüsvay edəcəyi ilə hədələyərək müxtəlif məbləğdə pul tələb edib. Faktla bağlı Zərdab rayon polis şöbəsində araşdırma aparılır. Məni sosial şəbəkələrdə şantaj etmək hədə qorxusu ilə 1000 manat pul tələb etdi və mən bunu verməyəcəyim halda Qənimət Məmmədov məni sosial şəbəkələrdə təkrarımız, valideynlərimi, ailəmi təkrarımız, təkrirci sözlərlə, nalaq sözlərlə təkrir etdi. Özünü jurnalist kimi təqdim etmişdir mənə. Dedi ki, bəs mən jurnalistəm, əgər mənlə sən mənə pul verməsən, səni sosial şəbəkələrdə paylaşacağam, bəs sənin saxta mallar satdığı, nə bilim, vaxtı keçmiş mallar satdığı barədə yazacağım, bu sənin mağazına heç kəs girməsin. 2018-ci il tarixdə barəsində Zərdab rayon məhkəməsinin qərarı ilə 3 ay müddətində həbs növündə qətimkən tədbiri seçilmişdir. Hal-hazırda ibtidai istintaq davam etdirilir. Vətəndaşlarına xahiş olunur ki, Qənimət Məmmədovun hədə qorxusuna məruz qalmış şəxslər vardırsa, Daxili İşlər Nazirliyinin 102 zəng xidmətinə və ya Zərdab rayon polis şöbəsinə müraciət etsinlər.